Ermənistanın baş naziri Nikol Paşinyan qələbənin 75 illiyi münasibəti ilə babasının fotosunu paylaşaraq onun şərinə təriflər yağdırılacağını gözləsə də, populyar siyasətçi bu dəfədə yağışdan çıxıb yağmura düşdü. Ermənistan kütlələrin informasiya vasitələri Böyük Vətən müharibəsi zamanı həlak olmuş və ya itkin düşən şəxslər haqqında məlumatların göstərildiyi OBD memorial saytında Paşinyanın təqdim etdiyi adam haqqında məlumatları axtarıb Və həmin saytdan alınan cavabda məlum olub ki, sözü gedən Böyük Vətən müharibəsi zamanı SS sıralarında xidmət edib. Saytda Almanların uçot sənədi də tərcimləb. Bunun ardınca Ermənistan Xarici İşlər Nazirliyi vəziyyəti Paşinyanın xeyrinə toplamağa çalışsa da fakt faktlığında qalmaqdadır. Əsas məs məsələ ondan ibarətdir ki, artıq ə, məs ə, Almanların öz arxivindən çıxarılmış sənədə görə Nikolay Vartanovic Paşanyan həqiqətən İcvandan adan olmuş, bu legyonda döyüşüb. Legiyonda döyüşərək ə, Almanların SS diviziyasında bu ə, Sovet ordusuna qarşı keçirilən əməliyyatlarda iştirak edib, Sovet ordusuna qarşı vurub və Paşinyanın öz dediyi ilə bu sənədlər arasında uyğunsuzluq əmələ gəlir. Çünki həmin sənəddə ad, familiya, eyni zamanda soyad, atasının adınla bu eynidir. Eyni olduğuna görə də deməli Nikol Paşinyanın təqdim elədiyi sənədin özü ya saxta ola bilər ya da 43-cü ilin o ömrünə qədər olan müddəti o göstərə bilər. Eyni zamanda Böyük Vətən Müharibəsinin məs arxivləri ilə bağlı bir qeydiyat var, memorial qeydiyatı. 3-cü sənəd oradan çıxır və 3-cü sənəddə də həqiqətən Nikolay Vartanovç Paşinyanın məs SS-in tərkibində almanların tərkibində vurulması, bir daha təsdiq olub və ölməsi də təsdiq olub. Bu deməkdir ki Ə ümumiyyətlə son vaxtlar həm Nikol Paşinyanın dövründə, həm Serdar Qisyanın, Koçayanın dövründə Ermənistanda sanki bir faşizm təbliğatı gedir. Qaraqıncığədəyə qoyulan heykəl də bunun sübutudur. Eyni zamanda Paşinyanın apardığı bu son vaxtlar siyasət də demək olar ki faşizmin təbliğatı ilə bağlıdır. Bir daha göstərir ki, bunların əgər ata-babaları məs faşist olubsa, faşizmin təşkilatlarının tərkibində vuruşublarsa, bunların ideyaları da apardıqları bu e, xətt də özü faşizmlə bağlıdır və bu o deməkdir ki, Ermənistan rəhbərliyi bu gün faşizmin təbliğatından məşğuldur. Güya əsl siyasət adamı, demokrat ruhlu bir rəhbər imici yaratmağa çalışan Paşinyanın faşist ideologiyasına hələ də sadiq qaldığını görməmək mümkün deyil. Buna əyani sübut kimi Azərbaycanın əzəli torpaqlarının işğalı zamanı minlərlə dinc sakinin qətlilinə, 20-ci əsrin ən qanlı cinayəti sayılan Xocalı soyqırımında erməni vəznalisminə onun bəraət qazandırmasını misal çəkmək kifayətdir. Yəni nasiz ideologiyası ermənilərin ruhuna hopub. Təbliğata gəlincə isə işğalçı ölkədə faşizm təbliğatı çoxdan gedir. Açıq-açaq Hitlerslərlə Çinçinə insanlığa qarşı saysız-hesabsız cinayətlər törətmiş erməni cəniləri qəhrəman kimi təqdim olunur. Onların nifrət amiz xatirəsi əbədiləşdirilir. Abidələri ucaldırılır. Belə qəhrəmanlardan biri də Nijdə ləqəbli cinayətkar general Qaregin Yegişevits Ter Artunyandır. Hansı ki, erməni millətçiliyi ideologiyasının banisi Nijdənin bütün fəaliyyəti günahsız insanları qanına qəltan etməkdən ibarət olub. Qaregin Nejdə və yazdığı təlim bu gün hər bir ermənin stolüstü kitabıdır. Təlimin birinci cümləsi nədən ibarətdir? Sonuncu türk qar ola çorola lal ola o da öldürülməlidir. Mən sual edirəm. Görəsən bu günə qədər bir türkün, bir müsəlmanın yazdığıları içində buna oxşar bir cümlə olarmı? Və həzə harda doğulub, Naxtəvan ərazisində. Yəni bu xalqın, Azərbaycan xalqının həmişə xeyirxə əməllərini görən bir insandır, amma zaman keçdi. Yəni Təbii ki, bu ərazidən Avropa ölkələrində, Bolqarıstanda oldu, Hard oldu, Türklərə qarşı Balkan müharibəlində vuruşdu. O nifrəti böyüttü, böyüttü və 1919-cu ildə öz xatirələrində yazır: "Araz çayı üzərində öz qərəgahımı qurmuşdum. Naxtçivandan 200 əsir gətirdilər. 19-cu ilin dekabru idi. Soruşdum: Onların arasında körpə var mı? Var. Və beş qadının ananın qucağından o körpələri zorla qoparddılar. Anaların naləsi və mənim əmrim. Körpələri bumbu suyu olan ərazəyə attılar. Və körpələrin çıxırsı. Və yazır. Bu həyatımın ən xoş dəqiqəsidir. Biz bunu hansı faşizm ideologiyası ilə bu qəisə elə bilərik? Faşizm dəhşət Demək, faşizm dünya üçün ən böyük fəlakət olub. 60 milyondan artıq insan həlak olub, milyonlarla insan şikəst olub. Hətta dünənə qədər büyünə qədər sağ qalan ana varsa, qadın varsa, gözü yoldur idi. Görüm, müharibədən nə vasitə çıxıb. Amma onların heç biri bu dərəcədə həmin dəhşəti törətməyib. Mən faşizmi təqdir eləmirəm, amma Alman faşizmi Erməni faşizmidən müqayisədə Erməni faşizmi daha qaddardır, daha düşməndir və Xocalda törədilənlər ümumiyyətlə Qərbi Azərbaycan da Azərbaycanlılara qarşı həyata keçirilənləri dünyanın heç bir qaddar müharibəsi ilə, heç bir soyqurumla müqayisə edə bilməz. Ona görə bu gün Qaragin Nejdəy Ermənistan deyilən respublikada ən hündür bel heykel qoyulursa, əslində Erməni faşizmi nədir? Erməni faşizmi dünyaya nə verib? fəlakət baxımından deyirəm. Elə o heykəl əslində bariz nümunədir. Başqa sözlə nasillər tarixin səhifələrinə gömlüb keçsələr də ermənlərin nasis xisləti hər gün yenidən doğulur, yenidən şəkillənir və daha da təhlükəli forma alır. Bunu biz yox elə tarix deyirik.